Azərbaycan televiziya və radio verilişləri qapalı səhmdar cəmiyyətinin inzibati binasında baş verən bədbəxt hadisə nəticəsində bir nəfər ölüb. Qapalı Səhmdar Cəmiyyətinin Sosial Media və İctimaiyyət Əlaqələr Şöbəsindən verilən məlumata görə, 3 mərtəbəli inzibati binada yaşanan bədbəxt hadisə zamanı video materiallar şöbəsinin texniki işçisi olan 1996-cı il təvəllüdlü Gülverdi Gülverdiyev həlak olub. Qeyd edək ki, hadisə bugün axşam saatlarında qeydə alınıb. Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin ərazisində olan video materiallar şöbəsinin 3 mərtəbəli inzibati binasında otaqlardan birinin tavanı çöküb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin, xüsusi riskli xilasetmə xidmətinin xilasediciləri, hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Faktla bağlı araşdırma aparılır. Kamil Əmirli, Baku TV.